Hər kəs salam, kanalıma xoş gəldiniz. Boşqabı da gördüyünüzə görə burada bir yemək videosu olacaq. Ancaq yemək videosunun tarifinə, reseptinə keçməzdən əvvəl bu kanalda nə olacaq onlardan danışacağım. Deməli bu kanalda yeməklər glutensiz, şəkərsiz, bəzən unsuz, bəzən yağsız və duzsuz və s. kimi daha çox sağlam menyu əsasında olacaq. Bundan əlavə kitab təhlilləri, kitab tövsiyələri, filmlər və s. haqqında da danışacağım. İndi isə keçək hazırlayacağımız yeməyə. Deməli, bir boş qabın içərisinə yumurtanı qoyuruq. Daha sonra bir qaşıq qatıq əlavə edirik. Daha sonra isə ya bir qaşıq tam, ya da iki qaşıq az un tökürük. Glutensiz unlara üstünlük verdiyimiz üçün bu un ya qarğıdalı ununu olmalıdır, ya qreçka unu olmalıdır, ya digər glutensiz unlar olmalıdır. Bundan sonra üstünə də göyərtilərdən əlavə edirik. Bu yeməyi yumurtalı, kükülü yumurta və s. kimi adlandırırlar, amma yüngül səhər ya da günorta atışdırmalığı da deyə bilərik. Hazırladığımız ləvazimatları bir-birinə yaxşıca keçməsi üçün qarışdırırıq. Biraz da qarışdırırıq. Daha sonra duz əlavə edirik. İstədiyiniz baharatlar da əlavə edə bilərsiniz. Mən bir çimdik quru nanə, bir çimdik pul biber əlavə elədim. Zövqə görə bunların çimdiyini daha da artıra bilərsiniz. Qazın üzərinə qoyduğumuz tavaya biraz yağ əlavə edirik. Ancaq bu yağ zeytin yağı olsa daha yaxşı olar. Sağlamlıq baxımından daha faydalıdır. Zeytin yağını 1-2 dəqiqə arası qızdırdıqdan sonra qarışımımızı tavaya əlavə edirik. 1-2 dəqiqə də gözləyirik ki, qarışımın bir hissəsi bişsin. Daha sonra çeviririk. Mən çevirəndə biraz parçalandı, amma olsun. Hər halda yeyiləcək. Daha sonra öz istədiyiniz tərəvəzləri, ya göyərtiləri necə istəyirsinizsə, boş qaba əlavə edirsiniz və budur, hazırdır. Bunun yanına əlbəttə ki, nə gedər? Ayran. Videonun adı ikisinin də sına tərəfini seç olduğu üçün mən bu yeməyi hazırlayarkən evdə də bulka bişirilirdi. Bu bulkanın tərifini, reseptini sizə verməyəcəm, çünki bulka mənim hazırlayacağım yemək konseptlərindən biraz kənardadır. Yəni glutenli, şəkərli, yağlı və s.dir. Ona görə də sadəcə görüntüsünü paylaşmaq istədim, çünki çox qəşəngdir və maraqlıdır. Bu da mənim dovşanım. Neçə dərəcədə bişir, nə əlavə olunur, onu yenə deyirəm, internetdən tapa bilərsiniz. Bu qədər. İlk videom olduğu üçün dəstəyinizi gözləyirəm. Videonu bəyənib, rəy yazmağı unutmayın. Hələlik!